Bir daha hər birinizi salamlayıram. Bu bizim üçün, şəxsən mənim üçün, mən doğma auditoriyası Bakıdə. Artıq 10 ildir biz birlikdə çalışırıq, birlikdə düşünürük, birlikdə işlərimizi planlaşdırırıq, qüvvələri səfərbər edirik və s. və s. Bu toplanmanın, bu tədbirin bir məqsədi var. Beynəlxalq Abidələr Günü münasibətilə bu tədbiri keçirilir. Mən də istərdim ki, abidələrlə bağlı bəzi şeyləri deyim. Onsuz da bu məsələləri əksəriyyətiniz yaxşı bilirsiniz. Amma o ki, vaxt ilə deyib, təkrar deyin, anasıdır. Abidələrin tədqiqi ilə dediyiniz kimi daha çox arxeologlar məşğul olur. Düzdür, Şəhla xanım danışanda biraz ancaq kağızın üzərində dayandı. Mən istəyirdim ki, Fariz müəllim orada qurcuxur, narahat olur ki, bu xanagahlardakı o kitablar harada qaldı, keramika üzərindəki yazılar harada qaldı. Amma sonrasını düzəltdi ki, vaxt məhdud deyə bu şeyləri tam hamısı barəsində söhbət eləmirəm. Ona görə də mən də reqlamenti nəzərə alaraq bir qədər yığcam, danışacam. Arxeologiya sözünün mənası Yunan sözüdür. Arxeos, qədim, logos, elm. Yəni, qədim dövrü öyrənən bir elmdir. Arxeologiya elminin son vaxtlara qədər, 19-cu əsrin deyərəm, sonlarına qədər humanitar elm, yaxud da dəqiq elmlər seriyasına, sıratına aid edilməsi ilə bağlı çox ciddi polemika gedir, müzakirələr gedir. Bəziləri arxeologiyanı dəqiq elmlər sırasına şamil etmək istəyirdi. Həqiqətən də burada bu cür düşünənlərin müəyyən qədər əsasları var. Yəni, arxeolog konkret artefaktlarla, maddi mədəniyyət nümunələri ilə işləyir. Burada dəqiqlik, məntiq söhbəti arxa planlandır. Birinci, əşya dəlillərdir, faktlardır və sonra məntiqdir. Amma digər qrupdan olan mütəxəssislər də əsaslandırmağa çalışırdılar ki, arxeoloq istər maddi dəlillər, əşyalar, nümunələr əsasında işlətsin, istər yazılı mənbələr üzərində işlətsin. Bütün hallarda söhbət gedir insan cəmiyyətinin tarixindən. Bu mənada bu artıq humanitar elmlər dərəcəsinə sayılmalıdır, orada yer almalıdır. Və hadisələrin gedişatı, elmin inkişafı davam etdikcə artıq arxeologiya elmi son olaraq humanitar elmlər dərəcəsində öz yerini möhkəmlətdi. Azərbaycan ərazisində arxeoloji tədqiqatlar çox qədimlərdən başlayıb desəm, bu dəqiq olmaz. Düzdür, təsadüfi tapıntılar 100 illər, 1000 illər bundan öncə də çıxıb. Amma bunları götürmək, təhlil eləmək, onları elmi dəlil, mənbə kimi ondan istifadə etmək barəsində insanlar təbii ki, düşünməyiblər. Yalnız təxminən 100 il bundan əvvəl, dəqiq desəm, ilk Azərbaycan ərazisində ilk arxeoloji ekspedisiya 1915-ci ilə aiddir. Və 20-ci illərdən başlayaraq ilkin o xırda miqyaslı, kiçik miqyaslı ayrı-ayrı yerlərdə, o cümlədən Bakı İçəri şəhər ətrafında, Bakı Buxtasında bu cür xırda qazıntılar olur. O da təsadüfən aşkar olmuş, deyək ki, maddi mədəniyyət nümunələri fonunda əmin ərazilərə baxış keçirilir, müəyyən kəşfiyyat işləri aparılıbdır. Yalnız 50-ci illərdən başlayaraq Azərbaycanda sistemli tədqiqatlar gedir. Burada xüsusilə də mən Mingəçevir qazıntılarını, Beyləqan qazıntılarını demək istəyirəm, Gəncədə aparılan qazıntıları deyirəm ki, və o qazıntılar açıqlar olsun ki, Azərbaycan-Rusiya arxeologlarının böyük bir dəstəsi
eyni ərazidə müxtəlif problemləri izləməklə məşğul olurlar və çox sambalı el nəticələr də hasil ediblər. Maraqlı məqamlardan biri budur ki, 19-cu əsrin sonlarına qədər Azərbaycan, o cümlədə Ələlap Cənab-ı Qafqazın özü insanın qədim, deyək ki, yaşa arealına şamil edilmirdi. Belə bir düşüncələr var idi ki, elində bu ərazilərdə daş dövrünə aid yaşayış izləri axtarmaq mənasıdır. Lakin 50-ci illərdə Qazax rayonu ərazisindəki damcılı, daşdalaqlı mağaralarında, onun ardınca bir qədər keçəndən sonra Azıq mağarasında, onun ardınca Tağlar mağara düşərgəsində və s. digər paleya düşərgələrində düşərgələrin aşkar edilməsi, tədqiq olunması elmdə bir növ Azərbaycan tarixi üçün sensasiya əhəmiyyətli nəticələrlə yekunlaşmış oldu. Şirə də Azıq mağarasında qədim insan çənəsinin tapılması, Azıqın alt təbəqələrində 1 milyon ilə qədər yaşlı olan daş alətlərin olması, sonradan mütəxəssislər, beynəlxalq aləminə olan mütəxəssislər, o cümlədən Fransadan gələn daş dövrü mütəxəssisləri həmin tapıntıların xronologiyasını daha qədim dövrə çəkib aparmaq tövsiyə etdilər. Və beləliklə, Məmmədəli Hüseynov, Allah qəni-qəni rəhmət eləsin, Azıq mağarasının alt təbəqələri əsasında elmə belə bir Quruçay mədəniyyəti, Quruçay arxeoloji mədəniyyəti adı ilə bir mədəniyyət daxil elədi. Və uzun müddət bu mədəniyyət, Quruçay mədəniyyəti barəsində elmdə müzakirələr getdi, söhbətlər getdi. Bunu qəbul eləyənlər də var idi, eləməyənlər də var idi. Amma məntiqi baxımdan arxeologlar bunu yaxşı bilir. Bir abidə ilə arxeoloji mədəniyyət sayılmır. Heç olmasa uyğun tapıntılar, analoji tapıntılar, sinkron tapıntılar başqa bir yerdə də qeyd alınmış olaydı. Və son illər Azərbaycan arxeologları Mingəçevir dənizi hövzəsində daha bu cür qədim tapıntılar əldə elədilər ki, onların da yaşı 1 milyon ilə qədər geri çıxır. Və beləliklə artıq Azərbaycan ərazisində Quruçay mədəniyyətinin mövcudluğu, belə bir arxeoloji mədəniyyətin elmdə olması artıq müzakirə predmetindən çıxdı. Maraqlı məsələlərdən budur ki, son deyək ki, mütəxəssislərin deyimləri bazında Azərbaycan ərazisindəki erkən o insan fəaliyyətinin əlamətləri 2.5 milyon ilindən hesablanır. Əlbəttə, dünyada daha qədim yaşayış yerləri mövcuddur. Afrika sahillərində, Afrikanın çərlərində Türkanə və digər yaşayış yerləri ki var. O əmin ərazilərdə yaşayışın tarixi 6 milyon ildən qabağa gedir. Önəmli məsələlərdən biri odur ki, Azərbaycan ərazisində Quruçaydan başlayaraq müasir dövrə qədər tariximizin bütün dövrlərinə əhatə edən abidələr vardır. Yəni paleolitə aid də abidə var, neolit dövrünə aid də abidə var, eneolit dövrünə aid, Tunç dövrünə aid, Dəmir dövrünə və sonrakı dövrlərə aid silsilə abidələr vardır. Və bu abidələr o qədər gərəkli, o qədər dəyərli, o qədər sambalı abidələrdir ki, təkcə Azərbaycan alimləri yox, həm də xarici mütəxəssislər həmin abidələrə çox böyük maraq göstərirlər və artıq neçə illərdir ki, Azərbaycan ərazisində Koreya, Amerika, Böyük Britaniyadan olan, Fransadan olan, Yaponiyadan olan, Almaniyanın özündən olan tədqiqatlar gəlib vəsait qoyurlar, özləriylə sərmayə gətirirlər və bizim abidələrdə, bizim alimlərlə birlikdə müştərək tədqiqatlar aparırlar. Arxeoloji abidələrin tədqiqi bizə nə verir? Əvvəl onu deyim ki, bugün Azərbaycanın müxtəlif arxeoloji fondlarında, Akademiyanın arxeoloji fondunda, Milli Azərbaycan Tarix Muzeyinin arxeoloji fondunda, digər muzeylərin, o cümlədən rayonlardakı muzeylərin arxeoloji fondlarında
ne kadar eksponat mühafizə olunur, onu əfsuslar olsun, dəqiq sayın bilən yoxdur. Halbuki bunu gərək o 2 dəfə 2 4 edir qədər Azərbaycan cəmiyyəti ən azı elmi ictimaiyyət bilmiş olsun. Bunu bilmirik ona görə ki şey sahədə o qədər pərakəndəlik var. O qədər diqqətsizlik var ki bunları deyim ki toplamaq, araşdırmaq, sistemləşdirmək, statistikasımıza çıxarmaq görür bu da özü bir tədqiqat mövzusu olmalıdır gələcəkdə. Dikkat çeken meselelerden biri odur ki, fondlarda, ekspozisiyalarda saxlanılan arkeoloji fond materiallarının ola bilsin ki, çok cüzi bir hissəsi, ola bilər ki, laf belə yarısı. Ancaq arkeoloji tədqiqatlar zamanı əldə olmuş materiallar. Amma çox sayılı materiallar təsadüfən aşkar olunur. Bunlar təbii dağıntılar zamanı, tikinti, təsafat işleri zamanı və s. belə hallarda üzə çıxmış tapıntılardır ki, müxtəlif yollarla muzeylərə daxil olub, fondlara daxil olub və əfsuslar olsun ki, nə qədər daxil olan varsa, elə ola bilsin ki, bir o qədər də itib batan var, dağıdılan var, məhv edilən var, uğurlanan var və s. və s. Son illər gedən tədqiqatları barəsində də bir qədər danışmaq istəyirəm. Deməli, müstəqillik illərində düzdür, əvvəllər ölkədə yaranmış o böhranlı vəziyyətlərlə bağlı bir neçə il arxeoloji tədqiqat getmədi. Lakin sonralar tədricən deyək ki, qüvvə toplandı, yeni deyək ki, imkanlar yarandı və artıq ekspedisiyaların sayı artmağa başladı. Son illər dalbadal təqribən 40-a yaxın ekspedisiya işləyir müxtəlif bölgələrdə və bu tədqiqatlar zamanı çox sayılı yeni abidələr aşkara çıxarılır və əvvəldən bəlli olan abidələrdə tədqiqatlar davam etdirilərkən yeni məqamlar, yeni faktlar üzə çıxır və bunlar da nəticə itibarilə tarix elimizi, cəmiyyətimizin tarixini öyrənmə imkanlarını daha da genişləndirir. Müsbət cəhətlərdən biri odur ki, son vaxtlar arxeoloji abidələrin tədqiqinə əvvəllər yalnız dövlət büdcəsindən vəsait ayrılırdısa, son vaxtlar bu işə Cənab Prezident xüsusi sərəncamlarla bir neçə dəfə vəsait ayırır. Heydər Əliyev fondu bu məsələlərlə geniş planda məşğul olur, böyük layihələr həyata keçirilir. Hazırda davam edən bir sıra layihələr də var. Mənim məlumatım var ki, bir sıra layihələr isə deyək ki, başlanmağa hazırlıq görülür. Heydər Əliyev fondunun nümunəsində digər qeyri-hökumət təşkilatları da bu sahədə artıq deyək ki, ilk pionerləri biz görürük. Miras İctimai Birliyinin bizlərin, sizlərin birlikdə iştirakı ilə gördüyü işləri, regionların inkişafı İctimai Birliyinin Şəmkirdə apardığı tədqiqatları mən qeyd eləmək istəyirəm. SEBA Assosiasiyasının Qəbələdə 2005-ci ildən başlayaraq arxeoloji tədqiqatlara hər tərəfli dəstək verdiyini qeyd etmək yerinə düşər. Və diqqət çəkən məqamlardan biri bu idi ki, bax, SEBA-nın və mirasın timsalında tədqiq olunan bu abidələrdə sonra geniş planda konservasiya işləri aparılıb. Konservasiya aparılması isə abidələrin konservasiyası isə onların gələcək nəsillər üçün yaşanmasının təminatıdır. Yoxsa abidələr qısa bir müddət içərisində dağılıb gedə bilər, sıradan çıxa gedə bilər və belə hallarla bağlı yüzlərlə faktlar sadalamaq olar. Bu gün abidələrdən danışırkən mən Azərbaycan arxeologlarının bu sahədə xüsusi xidməti olan isimlərin adını çəkməyi özümə borc bilərdim. Rəhmətli Salih Qaziyev, rəhmətli Osman Həbibullayev, rəhmətli İsaq Cəfərzadəni və dünyasını dəyişmiş insanlardan Məmmədəli Hüseynovu,
İlyas Babayevi, Vəli Əliyevi bizimlə hər zaman bir yerdə olmuş, yeri cənnətli olsun. Vəli Əliyevi deyə bilərəm. Osman Həbdullayevin adını gün ki, qeyd elədim, eləmədim. Bu insanlar, onun ardında gəlir İdeal Nərmanov, Cabbar Xəlilov, Fazil Osmanov. Bu insanlar Azərbaycanda arxeoloji məktəbin formalaşmasında, elm təxəssislərin hazırlanmasında xüsusi xidmətləri olan isimlərdir. Bu insanlar həm çöldə ömürlərinin çox hissəsini tədqiqatlara həsr edib, yeni-yeni abidələr aşkar ediblər, onu bizim tarixi dəyərlərimizin sırasına daxil ediblər. Onların yanında bugünkü nəslin nümayəndələri, əksəriyyəti məktəb keçib, həyat təcrübəsi qazanıb, arxeoloq olmağın sirlərini onlardan öyrənib. Bu insanlar deyək ki, tariximizdə yeri və xidmətləri danılmaz olan insanlardır. Mən akademik İqrar Əliyevin xatirələrində oxuşam. O yazır ki, universiteti təzə bitirmişdim, akademiyada işləyirdim. Bir gün akademiyanın əsas binasında, ikinci mərtəbəyə qalxanda, yuxarıdan da Səməd Vurğun düşürdü. Səməd Vurğun da o vaxt İctimai Elmlər üzrə vitse-prezident oldu. Səməd Vurğun deyib, bir neçə iclaslarda mənim alovlu çıxışlarımı görmüşdü və belə üzdən tanıyırdı. Pilləkəndə deyir, məni saxladı. Əlini çiynimə qoyub dedi ki, cavan oğlan, tribunaya çıxanda ağzından od tökülür. Ki görüm Azərbaycanda bizim bir 4-5 min illik tariximiz olar ya olmaz. Bu söhbət 50-ci illərin əvvəllərində olur. 50-ci illərin əvvəllərində nə keçir? 70 il olsun da, 70, bu gün 70 il deyə bilir. Amma bu müddətdə Azərbaycan arxeologları o 4-5 min illik tarixi görün haraya çıxardılar. Onu İngiliz eləməyib, Fransız eləməyib, nə bilim, BMT eləməyib. Bunu Azərbaycan arxeologlar eləyib. Və bunu bilən bilir, bilməyən də qoy öyrənsin, qoy bilsin. Arxeoloji abidələrin tədqiqi ilə yanaşı, onların mühafizəsi və təbliği də çox önəmli bir işdir. Mühafizə ilə bağlı, abidələrin qədrin bilməklə bağlı mən hər dəfə çıxışlarımda deyərəm ki, bunu təkrar edirəm və bu gün də təkrar edirəm, özümə borc verirəm ki, abidələrin qədir qiymətini bilmək, onun mühafizə, nə dərəcədə mühafizə etmək məsələsini Ulu Öndərdən yaxşı işlətdim. Ulu Öndər Heydər Əliyev bu sahədə elə bir nümunə göstərir ki, o gələcək nəsillər üçün də deyək ki, nümunə olaraq qalacaqdır. Mən bir misalı demək istəyirəm. Hələlik. Deməli, 69-cu ildə Ulu Öndər hakimiyyətə gələndə onun ilk tapşırıqlarından biri Azərbaycan ərazisindəki maddi mədəniyyət abidələrinin bu çotunu dəqiqləşdirməklə bağlı tapşırıqdır. Bu məsələ ilə bağlı mən də hələ şeyləri anlamadım, sonradan öyrəndim. Bu məsələ ilə bağlı akademiyanın alimlərini, Mədəniyyət Nazirliyinin müvafiq strukturlarını səbərbər ediblər bu məsələlər. Və bəlli olub ki, nə qədər uçotdan kənar abidələr var, nə qədər uçotdan abidələrdən dağıdılanı var. İkinci bir misal demək istəyirəm. 77-ci ildə Qəbələ Erelisə Mingəçevirdən yüksək gərginlikli elektrik xətti çəkilərkən onun layihəsini Azərbaycan layihə institutlarından birində işləyən bir erməni xanımı verir. Həmin erməni xanımı yüksək gərginlik xətti elə işləyib ki, o layihəni. O gəlib Qəbələ şəhərinin, qədim Qəbələ şəhərinin qatların içərisindən keçməliymiş. Və hərbçilər layihəni reallaşdırarkən gəliblər Qəbələnin içərisində üç yerdə iri beton, dəmir beton bankerlər üçün yerlər qazıblar, ekskavatorla. Və arxeologlar buna etiraz ediblər, hərbçilər bunları təzdiq göstərib, bunları qorxudub, amma arxeologlar da Bakıya telegram vurublar ki, burada vəziyyət belədir. Allah qəni qəni rəhmət eləsin. İqrar Əliyev həmin telegramı o vaxt ki, Ali Sovetin sədri, rəyasət heyətinin sədri Qurban Xəlilova çatdırır. Qurban Xəlilov da dərhal bu barədə Fidir Əliyevə məruz edib
Heydər Əliyev Qurban Xəlilovun rəhbərliyi ilə Qəbələyə dərhal hökumət komissiyası göndərib və hökumət komissiyasının gətirib təqdim elədiyi Heydər Əliyevin adına təqdim elədiyi arayışın altında Heydər Əliyevin belə bir qeydi var. 11 yanvar 78-ci il. Bir təcili şəkildə Mərkəz Komitənin bürosuna məsələ hazırlanır. Və Mərkəz Komitənin bürosunda bu məsələyə baxılır. Orada yüksək tipli generallardan tutmuş akademiya rəsmilərinə, layihənin üstünün cavabdeh şəxsləri və s. insanlara hamısına partiya cəzası verilir. Və həmin bir onun qərarı əsasında Nazirlər Kabineti Qəbələ qorumunun yaradılması barəsində qərar verir. Mərkəz Komitənin qərarında bu gün Qəbələdə indi Fəhvən Han deyir ki, bu iş görürəm, o iş görürəm. Heydər Əliyevin imzaladığı qərarda Qəbələ ilə bağlı. Orada nələr nəzərdə tutur? Nəzərdə tutur ki, bu abidənin sel suları ətrafı büyük dağıdır. Neçə illərdir onun ətrafına insanlar şaxdan dalıb var, amma bunu xilas etmək mümkün olur. Olmur. Qərara salırlar ki, şəhərin ətrafına çay yuyub apara bilən yerlərə hamısına beton bəndlər salınsın. Və bu beton bəndlər Qəbələni bu cür dağıntılardan xilas edir. Qərarda var ki, Qəbələdə arxeoloji, etnografik tədqiqatların miqyası genişləndirilsin. Qərarda var ki, Qəbələ Azərbaycan dövlətçiliyinin mühüm abidəsi olaraq geniş təbliğ olunsun. Orayla bağlı yeni nümayəndələr yetişdirilsin və s. və s. Və bu qərarın görün kökündən nələr olur. Əgər o elektrik xətti oradan keçsəydi, o deməkdir ki, o abidənin bir elektrik xəttində mühafizə zonası nə qədər olmalıdır, o tərəfi, bu tərəfi Qəbələ bir abidə kimi faktual dövriyyədən çıxacaqdır. Qəbələnin dövriyyədən çıxması nə idi? Ermənilərin əsas hədəflərindən biri oldu ki, Albaniyanı danırlar. Yəni, Albaniya adlı belə bir dövlət olmuyor. Əgər Qəbələ Albaniyanın paytaxt şəhəri qalırsa, üzdədirsə, o şəhərin kvartalları, qala divarları oradadırsa, dana bilmirlər əsas. Bax, bu mənada bu bir böyük tarixi xidmət idi və Ulu Öndərin bu, deyək ki, tarixi abidələrə bu cür həssas münasibəti, onun dağılması hallarına qarşı belə qətiyyətli mövqeyi sonraki nəsillər üçün bir nümunə oldu. Və cənab prezidentin son vaxtlar görürsünüz, tarixi abidələrə, rayonlara səfərləri zamanı nə qədər önəm verir. Hər dəfə tarixi abidələrdən, tarixi yerlərdən söhbət çalır, onların qorunması, turistik deyək ki, imkanlardan istifadə olması ilə bağlı çoxlu tövsiyələr verir, aidiyyəti qurumlara iradlar bildirir. Bu istiqamətdə çox danışa bilərəm. Mən hesab edirəm ki, reqlament dövrüm keçdim. Ona görə də burada çıxışımı dayandırıb sizlərə uğurlar arzulayıram. Arzulayıram ki, miras bu işlərdə yenə də fəal olsun və fəal olmaq üçün deyək ki, əsas da var, sözlərimə havadan demirəm. Birincisi ona görə deyirəm ki, artıq miras o bir çatdım atanda, təcrübəsi olmayanda, dayaqları olmayanda bu işləri gördü, uğurlar əldə etdi. İndi ki, təcrübə var, baza var, heyət var, niyə də olmasın bu şeylər? İlk vaxtlar biz başlayanda oturmağa bir üsulumuz, yerimiz, görüşməyə bir ünvanımız yox idi. İndi cənab prezidenti Allah qorusun. Hapsu oldu, tarix mədəniyyət qorudu. Fariz mənim doğrudu oldu direktor. Deməli, qaracaq var. Dayaq nöqtəsi var. Arximet deyirdi, mənə bir dayaq nöqtəsi verin. Dünyanı yerindən oynadım. Dayaq nöqtəmiz var. Qıza verən ki, bundan sonra işlərimiz daha uğurlu gedəcək, daha yadda qalan işlər görə bilədik, vətənimiz üçün, xalqımız üçün dəyərli işlər görmək yolunda hər birizə uğurlar arzulayıram. Sağ olun. Çox sağ olun, Qafar müəllim. Bizi ilə paylaşdığınıza görə ümid edirəm ki, gənclər hamısı faydalanar. Mən istəyirəm ki, indi söz